Bugün Azərbaycanın 50-dən çox ali təhsil müəssisəsində 170 minə yaxın tələbə təhsil alır və onların 100 mindən çoxu ödənişli əsaslarla oxuyurlar. Azərbaycan universitetlərində maksimum təhsil haqqı 6800 manat, minimum isə 1000 manat civarındadır. Bu da ailələrə son dövrlərdə pandemiyaya görə iş yerlərini itirdiklərinə görə, gəlirlərinin aşağı düşməsinə görə ödəniş etməkdə çətinlik yaradır. Elə bu səbəbdən də dövlət tərəfindən 40 milyon manat vəsait ayrıldı. Vəsaitlə sosial həssas ailə qruplarından olan tələbələrin 2-ci semestr və sentyabrdan başlayacaq olan 1-ci semestr təhsil haqlarının dövlət tərəfindən ödənilməsi nəzərdə tutuldu. Ödənişli əsasla oxuyuram. Güzəştlər olanda sosial həssas olan əhali qrupuna aid olduğuma görə 2-ci rüb dövlət tərəfindən ödənilmişdir təhsil müəssisəsinə. 1500 manat 2-ci semestrin ödənişini ödədilər. Lakin bir çox tələbənin müraciəti geri qayıtdı. Çünki onlar sosial əhali qrupuna aid, həssas əhali qrupuna aid olmadıqları üçün onların müraciəti nəzərə alınmadı. Bu tələbənin də qeyd etdiyi kimi bu kateqoriyaya aid olmayan tələbələr də var ki, onların müraciətləri cavabsız qalıb və hələ də vəziyyətləri olduğu kimi qalır. Ali təhsil müəssisələrindən həmin tələbələrə ödənişlə bağlı təəssüf ki, heç bir ödəniş olunmadı. 2019-cu ilin dekabr ayında təhsil haqqımı ödəsəm də 2020-ci ilin ikinci yarım ilindən dərslər olmadı və biz dərslərdə iştirak etmədik. Təhsil haqqlarının geri qaytarılmasını istəsək də bu mümkün olmadı. Biz düşünürük ki, bu məsələyə yenidən baxılacaq və 2020-ci ilin təhsil haqları ən azından yarı qismi tələbələrə geri qaytarılacaq. Mən və qrup yoldaşlarımın istəyi bu COVID-19 virusu davam etməyini nəzərə alaraq önümüzdəki kurs üzrə bizə də digər tələbələr kimi güzəştlər olunmasıdır. Ən azından bir qisminə kömək olunsa, digər qismini ödəmək bizim üçün daha rahat olar. Ölkədə məlumdur ki, hal-hazırda iş yerlərinin çoxu bağlıdır. Yəni, bəzi tələbələr içimən qarışıq ödəniş eləyə bilmirik. Ona görə də müəyyən indirimlər olmasını, hətta illiyin müəyyən qisminin ödənilməməsini təklif edirik. Təhsil eksperti Kamran Əsədov hesab edir ki, ali təhsil müəssisələri pandemiya şəraitində həmin tələbələrin maddi vəziyyətini nəzərə alaraq onlara müəyyən güzəştlər etməlidir. Güzəştlərin mahiyyəti də bir neçə hissədən ibarət olmalıdır. Birincisi, təhsil haqlarının növbəti tədrisindən etibarən hissə-hissə ödənişə həyata keçirilməlidir. Yəni, 2 dəfəyə yox, 3-4 dəfəyə alınmalıdır. Bu birinci məsələdir. İkincisi, ali təhsil müəssisələri kredit cəlb etməlidirlər ki, bu tələbələrin təhsil haqları ödənsin. Təhsil haqqı güzəşti tətbiq edilməyən ailələrə çox ciddi yardımlar edilməlidir. Çünki yeni tədris ili başlayanda onlar mütləq şəkildə ali təhsil müəssisələrində dərslərə başlaya bilsinlər. Digər tərəfdən isə xüsusi özəl sektoru bura cəlb etmək lazımdır. Çünki ölkə başçısı da dəfələrlə çıxışında qeyd eləmişdi ki, ali təhsil müəssisələrinə təhsil alan şəxslərə təkcə dövlət tərəfindən yox, eyni zamanda özəl sektor tərəfindən də dəstək olunmalıdır. Mütləq şəkildə təhsil haqları aşağı salınmalıdır. Parlamentin dünən keçirilən növbədən kənar sessiyasının iclasında iştirak edən deputat Erkin Qədirli də iclasda bu mövzuya toxunaraq yeni tədris ili üçün ali məktəblərdə və digər ödənişli təhsil xidməti göstərən müəssisələrdə tələbələrin təhsil haqlarının ən azından yarı-bayarı azaldılmasını təklif edib. Nəzərə alsaq ki, hal-hazırda ölkədə ali təhsili vətəndaşların sayı ümumi ölkə vətəndaşlarının sayının yalnız 17%-ni təşkil edir. Ona görə də ölkədə ali təhsili insanların sayı artırılmalıdır. Burada ən vacib məyar isə təhsil haqlarının ödənilməsində güzəştlərin tətbiq olunmasıdır, xüsusilə belə həssas və çətin ərəfədə. Minayə Zamanova, Bəhruz Abbasov, Elgün Hümbətov, Baku TV.